100 yaşlı Laçın artıq Laçın çağlarını yaşayır. 3 ildir ki azaddır və 18 may bu rayonun tarixinə işğal yox, bərpa tarixi kimi yazılır. Çünki Laçın hər gününü yenidən qurub yaradır. Hey! 31 il əvvəl bu vaxtlarda isə rayon tarixinin ən acınacaqlı günlərini yaşayırdı. 13.745 yaşayış evi yandırılıb, əhalisi etnik təmizləməyə məruz qalıb və doğma yurdundan didərgin salınıb. Bu qadrlar 1992-ci il mayın 18-də Laçının işğal günündə çəkilib. Laçın Ermənistan silahlı bölmələri tərəfindən işğal edilərkən 300-dən artıq hərbi və mülki şəxs həlak olub, 65-i girov götürülüb, 103 nəfər əlil olub. Bir şəhər, bir qəsəbə olmaqla 125 kənd düşmənin əlinə keçib. 217 mədəniyyət, 101 təhsil, 142 səhiyyə müəssisəsi, 462 ticarət, 30 rabitə, 133 idarə və müəssisə, 5 musiqi məktəbi, 1 internat məktəbi, 1 orta texniki peşə məktəbi, 2 avtonəqliyyat və müxtəlif təyinatlı istehsal müəssisələri talanıb. 54 dünya, 200-dən çox yerli əhəmiyyətli tarixi abidə, 6-cı əsrə aid Alban Ağoğlan məbədi, 14-cü əsrə aid Məlik Əjdər türbəsi, Qaraqışlaq kəndində məscid, Zabux kəndində qədim qəbirstanlıq vandalizmə məruz qalıb. Beləliklə, Laçın Şuşadan sonra işğala məruz qalan ikinci rayon olub. Düşmən qüvvələrinin böyük hissəsi rayona Laçın dəhlizi vasitəsilə daxil olub. Bu da təsadüfü deyildi. Dəhlizin işğalı ermənilərin uzun illər ərzində qurduğu ən vacib plan idi. Çünki Laçının ələ keçirilməsi Ermənistanın Qarabağa yolunun tamamilə açılması demək idi. İşğalçı Ermənistan Cenevrə konvensiyaları ilə üzərinə düşən öhdəlikləri kobud şəkildə pozaraq, Laçında coğrafi adları dəyişib, rayonun təbii resurslarını talan edib, qeyri-qanuni məskunlaşma siyasəti aparıb və demoqrafik tərkibin dəyişdirilməsi kimi əməllərlə məşğul olub. Lakin artıq Laçının işğalı tarixdə qalıb. 28 ildən sonra Laçın öz doğma sakinlərinə qovuşub. Əziz həmvətənlər, böyük sevincisi ilə bildirirəm ki, Laçın rayonu işğaldan azad olundu. Bütün Azərbaycan xalqını bu münasibətlə ürəkdən təbrik edirəm. Laçın rayonunun işğaldan azad olunması tarixi hadisədir. Ödə bir güllə atmadan biz Laçın rayonunu qaytardıq. Düşməni buna məcbur etdik. Döyüş meydanında əldə edilmiş parlaq qələbə bu gözəl nəticəyə gətirib çıxardı. Əziz Laçınları bu gözəl hadisə münasibəti ilə ürəkdən təbrik edirəm. Göz aydınlığı verirəm. Bu 2020-ci il dekabrın 1-inə keçən gecə Azərbaycan ordusunun Laçına daxil olmasından sonra Azərbaycan prezidentinin xalqa təbriki idi. 28 ilin həsrətini ürəyində gəzdirən sakinlər bu xəbərdən sonra əllərində bayraq küçələrə axışdılar, xəbəri bayrama çevirdilər. Laçının düşməndən azad olması Ermənistanın 2020-ci il noyabrın 10-da kapitulyasiya aktına imza atması ilə gerçəkləşdi. Sənədin 2-ci bəndinə görə Ağdam, 6-cı bəndinə görə Kəlbəcər və Laçın bir güllə belə atılmadan öz sahiblərinə geri qaytarılmalı idi. Belə də oldu. Amma bundan əvvəl noyabrın 9-unda Laçın rayonunun Güləbirt, Səfiyan və Türklər kəndləri Azərbaycan Silahlı Qüvvələri tərəfindən işğaldan azad edilmişdi. 2022 İkinci ilin avqustun 26-sında isə Laçın şəhəri, Zabux və Sus kəndləri nəzarətə götürüldü. Laçın ermənilər tərəfindən boşaldılan son rayon oldu. Bununla da Laçının işğal tarixinə son qoyuldu. Bugün isə Laçında infrastruktur layihələri qurulur. Prezident İlham Əliyev bura etdiyi səfərlərdə Laçınlılara tezliklə öz yurtlarına qayıdacağı müjdəsini verir. Milli bayrağımızı ucaltdım. Bu bayraq burada əbədi dalğalanacaq. Biz burada əbədi yaşayacağıq. Yaşasın Laçın, yaşasın Azərbaycan. Laçın rayonundan sərhəddə postu qoymaqla həm sərhədlərimizdə davamlı və təhlükəsiz sülhün təmin olmasını həyata keçirə bilmişik. Həm Qarabağda
davamlı təhlükəsiz sülhün işlerini həll edə bilmişik, müharibənin və orada baş verəcək bundan sonra hərbi hadisələrin qarşısını ala bilmişik. Üçüncü məsələ isə Laçına, Zabuğa, Susa və digər sərhədyanı bölgələrə köçürüləcək insanların təhlükəsini nöqtəyi nəzərdən məsələni həll etmiş olmuruq. İşlər çox sürətlə həyata keçirilməkdədir. Mən sizə onu deyim ki, daha keyfiyyətli, infrastrukturla tamamilə təmin olunmuş, evlər yüksək səviyyədə təmir olunmuş məsələlər artıq öz müsbət həllini tapmaqdadır. Və görülən işlər onu göstərir ki, Ali rəhbərin verdiyi anonslarda da olduğu kimi, məhz Laçın rayonu şəhər mərkəzinə, Zabuğa və Susa insanların vaxtında köçülməsi təmin olunacaq ki, bu da ilin sonuna qədər bizə imkan verəcək ki, biz Laçın rayonuna təxminən 1000 ailənin geri dönüşünü və orada yaşayışını təmin edə bilək. Hazırda şəhərdə 9 içməli su anbarı, 3 yağış sularının toplanması anbarı, 1 çirkab sularının təmizlənmə qurğusunun tikintisi davam edir. Həmçinin bərpası mümkün olan evlər əsaslı təmir olunur, işlər bitmək üzrədir. Müasir memarlıq üslubuna uyğun olaraq xalq memarlığı da qorunmaqla müxtəlif dizaynlı dekorasiya işləri aparılır. Evlərin əsaslı təmiri ilə yanaşı həyətyanı sahələrin abadlığı, landşaft işləri paralel yerinə yetirilir. Xatırladaq ki, rayonda generasiya gücü 8 megavat olan Güləbirt su elektrik stansiyası artıq işə salınıb. Bu stansiya təxminən 7000 nəfər əhalinin elektrik enerjisi ilə təminatında mühüm rol oynayacaq. Bundan başqa uzunluğu 72,8 kilometr olan Kəlbəcər-Laçın avtomobil yolu tikilib. Yol üzərində 3 tunel quraşdırılacaq ki, onların da ümumi uzunluğu 9450 metr olacaq. Prezident İlham Əliyevin 2020-ci il iyunun 26-sında təməlini qoyduğu Laçın Beynəlxalq Hava Limanının 2025-ci ildə istifadəyə verilməsi planlaşdırılır. İşğaldan azad olunmuş ərazilərdə, o cümlədən Laçında havalimanının inşası isə bölgənin beynəlxalq statusunu artıracaq. Artıq 2 ildən çoxdur ki, Laçında yenidən Azərbaycan bayrağı dalğalanır. Qürurla və şərəflə.